Hörmətli tamaşaçılar, biz sizin indi tarixi şəxsiyyətlərlə müsahibənin şahidi olacağıq. Siz 3 avqust döyüşünü udan qəhrəmanların səslərini işləyəcəksiniz, sözlərini işləyəcəksiniz və üzlərini görəcəksiniz. Bax, budur o qəhrəmanlar. Özünüzü təqdim edin zəhmət olmasa və döyüş necə baş verdi onu? Döyüş ilk öncə biz tapşırıq aldıq. Tapşırıqa əsasən biz getdik təyin olmuş mövqeyə. Bizi ateş altına saxladılar. Sonra bizim qrupun fəallığı nəticəsində biz də cavab ateşi atdıq və öz qrupumuzda olan həmən şəxsləri çıxartdıq oradan. Bundan sonra biz komandanlığa bu barədə məlumat verdik və onlardan da tapşırıq aldıq ki, əgər onlar istifadə edirlərsə, biz də istifadə edib həmən bizim hansı ki tapşırığımızda olan həmən mövqeyi götürək. Və bunun da əsasında biz başladıq tapşırığa, planımızı qurduq və uğurlu bir əməliyyat və həmən əməliyyatın nəticəsində də 40-qız zirvəsin ələ keçirdik. Mən baş edən Həsənzadə. Onların xüsusiyyəti adlanan qüvvələri vardı bizim qarşımızda. Onlar o dərəcədə xüsusiyyəti deyildi onlar. Sadəcə onlar qondarma Ermənistan xalqın yüzünə xüsusiyyətlilər kimi görünürdü. Və biz onlara başa saldıq ki, komanda kimdir? Və təyin olunmuş yüksəkliyi ələ keçirdi, nəzarəti tam öz üstümüzə götürdü və bununla da 40-qız adından yüksəklik bizim tam nəzarətimizdədir. Hər hansı bir qorxu falan? Tamamilə qorxu demək olar ki, bizim ağlımıza belə gəlmir. Qorxu hara, biz komanda hara. Ya, bu bizim ağlımıza belə gəlməyən tapşıqdır. Bizim tapşıqımız getmək, nə ölmək, nə və yaxud da başqa bir şey, nə qorxu, heç nə. Sadəcə bizim tapşığımız, məqsədimiz zirvəni almaqdır, nəzarəti ələ keçirməkdir və bunu da bacardıq. Ən çətin moment nə oldu? Hücum qrupunun komandiri Gizir Süleymanov. Ən çətin moment düşmən yenə də hilə işlədi, bizi pusquya salmaq istədi. Biz pusqudan çıxdıqdan sonra öz hücum qrupumuzla və atəş dəstəyi qrupumuzla, atəş dəstəyi qrupun düşmən istiqamətinə yönləndirib, hücum qrupu ilə düşmənə hücum eləyib, yəni təyin olunmuş yüksəkliyi ələ keçirdi. Onların qorxduğunu müşahidə eləmək necə bir hissdir? Gizir Bakırov, gözəl hissdir. Biz ona fəxr elədik ki, biz 2 yarım qrup komandirləri bizim qruplar atəş təminatı yerləşdirdi və 2 yarım qrup komandirləri hərəmiz bir qrupa başçılıq edərək düşmənin olduğu istiqamətdə 40-qız dağına irəliləyərək 2 yarım qrup komandirləri qrupları komanda verə-verə 40-qız dağını yüksəkliyə ələ keçirdi. Bunların oradan çıxartmaq, onların oradan hər şeyini atıb qaçmağı bizim üçün çox böyük fəxrdir. Əsgər Musayev İnzad, komandir heyətimizin verdiyi tapşırıqları dəqiq və vaxtında yerinə yetirdik. Düşmənin atəşini susturduq və yüksəkliyi ələ keçirdik. Mən Kiçik Çavuş Həkimov Talib Bəşroğlu düşmənə çox böyük bir ağır zərbələr yetirdik. Düşmən bunu bilsin ki, dəmir yumruq hər zaman yerindədir, yerində də olacaq və onların hər atdığı addıma nəzarət edirik. Kim kimə salam göndərmək istəyirsə bizim mikrofonumuz var. Azərbaycan xalqına salam yollayıram buradan. Mən fəxr edirəm ki, burada xidmət edirəm bu komandada. Buradan bütün Azərbaycan xalqına salam yollayıram. Başda ailəm olmaqla bütün Azərbaycan xalqına buradan salamlarımı göndərirəm. Mən buradan Azərbaycan xalqına və Qazaxa salam göndərirəm və Köhnə Kəvət bölünün hərbi qulluqçularına hamısına salam göndərirəm. Buradan qardaşıma, anama salam göndərirəm. Hər şey yaxşı olacaq, narahat olmayın. Hər şey bizim əlimizdədir. Sevinin ki, biz sizə görə burada vuruşuruq, torpaqlarımızı bütün Azərbaycan xalqı sevinsin ki, biz onlara görə buradayıq. Hər zaman ürəyimizi gümrah saxlayın, biz hər zaman buradayıq. Bizi izləyən hər kəsə və bütün valideynlərə öz salamımızı çatdırırıq, yəni arxayın olsunlar, narahat olmasınlar, biz yaxşıyıq.